Gəlir, büdcənin deməli əksinə təsir göstərir. Ona görə də əgər deməli 15 il sonrakı 15%-dan artıq olarsa büdcənin deməli kəsiri dövlət büdcəsinin borc alması onda büdcə kəsiri onda deməli mən siz danışanda qulaq asın mən səhv deyirəmsə qulaq asın deməli əgər dünyada gedən proses belədirsə, Azərbaycanı niyə qınamaq olur? Azərbaycanın hər yerdə bütün insanlar Azərbaycana gəlməkdən ötəri cəhd göstərir. Ona görə də bəlkə də 1930-cu ilin əgər 194-cü yerdən ABŞ 74-cü yerə düşübsə, iqtisadçıların hesablamalarına görə 2020-ci ildə düşübsə, deməli, bu o deməkdir ki, ABŞ-ın 1930-cu ilin böhranı gözləyir. Ona görə də Azərbaycanı qınamaq lazım deyil. Bəlkə də dünya üzrə gedən prosesdir, problemdir. Ona görə də mənə bunu dünyanın problemləri sırasına daxil eləmək lazımdır. Çox sağ olun. Diqqətinizə görə çox sağ olun.